8-ci. 8 sayılı, bir əqəli 28 ayəsindən təqqatlı namizəd verilmiş Məhməd Hoşan Muradın görüşünə gəlmişiz buna. Görüşü açıq elan edin. Sakinlər, hörmətli seçkilər, ilk növbədə sizi salamlayıram. Bugün Şahmurat müəllim sizinlə ikinci görüşə gəlmişdi. Sözsüz ki, belə görüşlərin keçirilməsinin siz seçkilər üçün çox böyük əhəmiyyəti var. Sizin gələcək səlahiyyətli nümayəndənizin proqram vəzifələri ilə tanış ola bilərsiniz. Sizi düşündürən, narahat edən problemlər barədə suallar verə bilərsiniz. Mən görürəm, bizim bu zalda cəmiyyətimizin müxtəlif təbəqələrinin nümayəndələri, peşə sahibləri, ağsaqqallar iştirak edir. Sözsüz ki, sizin tövsiyələriniz, tapşırıqlarınız Şahmurat müəllim üçün də əhəmiyyətli ola bilər. Bugün müstəqil Azərbaycan Respublikası dinamik inkişaf yollarında uğurla addımlayır. Prezident İlham Əliyevin rəhbərliyi altında ölkəmizdə sosial-iqtisadi, struktur, kadr islahatları həyata keçirilir. Dövlət idarəçiliyində əsaslı dəyişikliklərin baş verdiyi yeni şəraitdə dövrün çağırışlarına cavab verən Azərbaycan parlamentində də yeni dəyişikliklərin olması zərurəti qarşıya çıxmışdır. Sözsüz ki, yeni parlamentə yeni təfəkkür tərzli, yeni dünya görüşlü, islahatçı, yaradıcı gənc ziyalıların gəlməsi vacib məsələ kimi qarşıda durur. Bugün sizinlə görüşə gəlmiş Şahmurat müəllim də belə gəncliyin nümayəndələrindən biridir. Hörmətli sakinlər, mən Şahmurat müəllimi 20 ildən artıq bir müddətdə tanıyıram. Onu bir vətənpərvər ziyalı, mahir təşkilatçı, gözəl tərbiyəçi, ailə başçısı kimi tanıyıram. O, hal-hazırda Bakı Dövlət Rabitə və Nəqliyyat Kollecində tərbiyə işləri üzrə direktor müavini vəzifəsində çalışır. Öz işinin öhdəsindən layiqincə gəlir. Kollecin ictimai-siyasi həyatında fəal iştirak edir. Şahmurat müəllim obyektiv, ədalətli, humanist iş üsulu ilə bütün müəllim və tələbə heyətinin rəğbətini qazanmışdır. Şahmurat müəllim daim
öz iş üsulunda gənclərin tərbiyəsinə, onların daha yüksək zirvələr fəth etməsinə qayğı göstərir. O, sözsüz ki, Şahmurad müəllimin tərbiyə siyasətində gənc nəslin vətənpərvərliyi, milli dövlətçilik ənənələri ruhunda tərbiyə edilməsi, onların fiziki cəhətdən kamil, mənəvi cəhətdən zəngin, əxlaqi cəhətdən saf, cəmiyyət, dövlət, ailə üçün yararlı vətəndaş kimi yetişdirilməsinə qayğı göstərir. Məhz Şahmurad müəllimin məqsədi yönlü fəaliyyətinin nəticəsidir ki, bugün kollecimizdə Respublikada vüsət alan könüllülük hərəkatında tələbələrimizin iştirakı daha da artmışdır. Onlar nəinki təhsil, həmçinin idman sahəsində böyük uğurlara imza atmışlar. Hörmətli sakinlər, bugün siz, hörmətli sakinlər, siz fevralın 9-unda Şahmurad müəllimə səs versəniz, mən hesab edirəm ki, Azərbaycanın gələcəyinə, inkişafına səs vermiş olarsınız. Mən şübhə etmirəm ki, o sizin səlahiyyətli nümayəndə seçilsə, daim sizin yanınızda olar, sizi düşündürən, narahat edən problemlərin həllinə səy göstərər. Çətin situasiyalarda sizə dəstək göstərər. Hörmətli sakinlər, çıxışımın sonunda sizə, bütün xalqımıza sülh və firavanlıq, Şahmurad qardaşımızı isə məsuliyyətli seçki prosesində uğurlar arz edirəm. Diqqətinizə görə sağ olun. Bugün isə Şahmurad müəllim öz platforması haqqında danışsın, görəcək işlər barədə. Əziz sakinlər, əziz qonşular, hörmətli qonaqlar, xanımlar və cənablar. İlk öncə sizdə bir xahiş edirəm. Bugün Azərbaycan xalqının faciəli günlərini yaşayır. Daşaltı faciəsini qurbanlar xahiş edirəm. Bir dəqiqə susun. Bugün mən ikinci dəfə sizin görüşünüzə gəldim. Görüşümüzün məqsədi 8 saylı 1-ci Binəqədi dairəsindən öz namizədliyimi verdim. Niyə sürdüm? Mən 30 ilə yaxındır ki, Binəqədi rayonunda yaşayıram. 30 ildir Binəqədinin 8-ci rayon olsun, Naxçıvan küçəsi olsun, 7-ci mikroyon olsun, Dərnəgül olsun, 6-cı mikroyonun bir hissəsi, 9-cu mikroyon. 30 ildir mən o küçələri qarış-qarış gəlmişəm. Burada mənim izim qalıb, burada mənim çəhrimim qalıb, bütün problemlərlə yaxından tanışdım. Və namizədliyimi verməkdə bu cəsarət, bu şücaət məndən haradan yarandı. Birinci, mən parlamentin, yeni parlamentdə əvəz olunmasını gördüm. Prezidentin siyasi iradəsinə baxdı. Təzələnən parlamentdə, əlbəttə ki, bizim keçmiş parlamentdə dəyərli, ziyalı, ilik qüvvələr də var idi. Çox əfsirlər olsun ki, bizim parlamentdə yatıb, qəzet oxuyan, telefonla oynayan bizim milli məsul üzvləri də var. Və onlara baxanda, əhali ilə söhbət edəndə, bilirsiniz, 8-ci mikroyonda ziyalılar mikroyonudur. Universitet müəllimləri var, alimlər var. Elita var, dəyərli insanlar var, incəsənət xadimləri var. Onlardan da söhbətdən belə qərara gəldim ki, məsləhətlərindən belə gəldim ki, bəli, siz bugün günün tələbinə uyğun olaraq və sonra bir layiq namizədlərdən birisiniz. Əlbəttə ki, bu nə müəllimlikdir, nə bir idarə rəhbərdir. Milli Məclisə üzv olmaq məsuliyyətdir və şərəflidir, peşədir. Çünki Milli Məclisin üzvü böyük bir əhalənin yükünü çiyinə götürməlidir. Və ona görə də mən bu məsuliyyəti tam məsuliyyətimlə belə hiss elədim. Bu yükün altına çiynimi qoydum ki, mən heç olmasa, yəni mən də sizlərdən sıravi biriyəm. Mən özüm
kasıb bir ailədə doğulmuşam. Atam fəhlər olur, anam qurbanız olur. 8 uşaq böyüdü, 6 qardaş olmuşuq, 2 bacı olmuşuq. 8-imiz də alın tərinlə, halal zəhmətlə böyüyüb, ərsiyə çatmışıq və gəlmişik canımız, qanımız, 5-imiz olan baş şəhərində hamımız ali təhsil almışıq. Vətən üçün hər bir qardaş, 6 qardaş, 6-mız da vətənə borcumuzu vermişik. Biz vətənimizi, dövlətimizi, bayrağımızı, torpağımızı sevən bir ailəmiz qormuşuq. Və Allah cəmi ölənlərə rəhmət eləsin. Bizim Elatın bəlkə 90 yerdə qəbri var, məzarı var, pərən-pərən düşmüşük. Bizim o xain düşmənlərin, xain bizim Azərbaycan xalqı, Azərbaycan dövləti elə bir ərazidə yerləşib ki, dörd tərəfdən biz istəməyənlərlə əhatə olmuşuq və çox həbslər olsun ki, yeganə dünyada dövlətdir ki, özümüzdə sərhədimiz var. Bütün sərhədlər özümüzdür. Bütün dövlətlər. Bir yandan indiki paylar Borçalı mahallası olsun, Dərbənd olsun, Göyç olsun, bu yandan Təbrizimiz olsun, öz torpaqlarımızdan bir sərhəd. Və ona görə elə bir ailədən, elə bir mühitdən mən tərbiyə aldım. Elə bir elatda, Qaravoni elatında, elə alimlərdən, elə müəllimlərindən mən tərbiyə aldım ki, ədəb nədir, ərkan nədir, mərfət nədir, etika nədir, estetika nədir, mən hamısını öyrəndim. Yəni, biz bu tərbiyədə. Və mən çox şadam ki, mən də bir ailə başçıyam. Mənim də iki evladım var və onlar da bu ruhda, bu tərbiyədə tərbiyə aldılar. Hər kisə ali təhsildidir, yüksək səviyyədə. Mədəniyyətinlə, tərbiyyəsinlə, yəni baş qaxımız olmadı. Mən çox xoşbəxt adamam ki, mənim heç bir ailə idi, heç bir qardaşım baş qaxımız olmadı. Bu mənim üçün şərəfdir, bu mənim üçün ləyəqətdir, bu mənim üçün namusdur, ismətdir. Və burada mən hər bir problemi çox gözəl bildim. Bu problemlərlə mən də evləşirəm, bu problemlərlə gündəlik. Mən də yaşayıram və mən də sizin kimi sıralardan biriyəm. Mən heç də yuxarı tərəfə deyiləm, mən əsl bu xalqın içindəyəm və xalq qədər, bu kasıb tərəfə qədər mən də yaşayıram. Bunun evim də, ailəm də, geyimim də, kişimdə də sübut olma bilir, səmim olmuşam. Həmişə hər bir işlədiyi müddətdə də müəllim yoldaşları var deyə hər bir kasıb, hər bir fağır, hər bir kimsəsi həmişə mənim. Bu mənim vətəndaşlıq borcumdur, bu mənim haqqımdır, bu mənim hüququmdur. Bir evladı mən atasız görəndə, ağlayan görəndə, onun yerində mən öz evladım. Mən işlədiyim bu da məhsədə delədi, onu öyrənə bilərsin mənim məlum yollaşlarımdan da, valideynlər də. Yəni bu günə qədər mən bu köpənin xətirini dəyməmişəm və bu günə qədər də mən əminlə deyirəm, and içirəm ki, mənim evimə heç bir haram çünki mən bunu görməmişəm, alın zəhmətlə. İkinci, hörmətli sakinlər, mən vaxtımı çox almayacağım, deyəcəm. Mən gəldim ki, Binəqədidə Milli Məclis seçkidə deputat obrazını dəyişəm, yəni vəkil obrazını dəyişəm. 30 ildir mən də, 30 ildə 6 dənə deputat bura salmışam, deyəcəm. Mən bir-bir, ilk öncə ondan başlayayım ki, səs vermə zamanı çox hörmətli Muxtar müəllim, ömrünün cavan olsa da, bunu tam səmini deyirəm, ömrü bunun stajı yaşından çoxdur. Bir gün, üç gün sayılıb vətən uğrunda səngərlərdə olur və cavan yaşından təmadə çıxır. Bunun yaşından çox bilin, bax, elə bir adamdır, vətənpərvər olandır. Niyə götürdüm mən, niyə seçdim öz təşəbbüsümlə? Çünki bir şeydir, vətənpərvərlik nədir, mən onu aşığım ökəcəm. Vətənpərvərlik budur ki, şəxsi mənəfiyyini vətən üçün, dövlət üçün, millət üçün, torpaq üçün qurban verməyi əməldə bacarmalısın, ifadə edəmək və belə olanlardandır. Bu oldu, mən oldum və bir də mən götürdüm, çox ifadə edilmiş deyiləm, həyat yollaşımı 5000-6000 qapıya düşdü özüm, öz ayağımızla. Bu burada irtiraf edirəm, yəni sübut da onlar 1499 səs edir. Niyə 500 yığmadım? Çünki birində ad familiyə səhv getdi. Hörmətli vəkil də deyir ki, biz buna düzəliş verməyək. 499. 450-dir, 50-də artıq verdilər ki, ekspertizə yoxlayalım.
və məhlə-məhlə, qapı-qapı düşəndə nə gördüm? Hər qapını açanda insanlarda ünsüzlük gördüm. Deyirlər, aynən, soruşurlar. Deyir, biz burada neçə illərdir, biz bir dəfə rastlaşırıq ki, bəs Milli Məclisin üzvlüyünə namizə qapı-qapı düşür. Deyir, bu mənim vətəndaşlıq borcumdur, bu mənim şərəf borcumdur. İnsan mənim dalımdır, mən insanın arxasına düşməliyəm, mən insanlardan yaxmalıyam, deməliyəm, söz verməliyəm, vəd verməliyəm və bu vədə də söz ki, neçə ki sənin ağzındadır, sənin ağzından çıxdı, bu sənin deyil. Və mənlə bərabər də burada 15-18 deyildir, 15-ə düşür. Namizət var, mənim hamısına ona böyük hürmətim var, onlar da Azərbaycanın vətəndaşlarıdır, onların da burada yaşamaq, seçilmək yolu var. Mən hər bir kəsə özünə hürmət edən şəxs vətəndaşlara hürmət edir. Mən bunu bacarıram. Onların hər birinə də mən uğurlaram. Niyə mən bu millət vəkili obrazını dəyişmək istəyirəm? Çünki 5 ildən bir mən istəmirəm ki, əstəxvallah. Əgər siz mənə şansı versəniz, mən problemlərin gözəl bilirəm. 3 aydan bir, 1 aydan bir ərazilərdə mən gəlib cəmaatlə, əhali ilə görüşməliyəm. Bu mənim vicdan borcumdur, bu mənim vətəndaşlıq borcumdur, hazır soruşmalıyam. Bəli, gen günün özü gen, dar gündə olmalıyam bizim sakinlərim. Şəxsən mənim atamın, anamın itirəndə bir vəzifəli şəxs gələndir, bir dostum gələndir. Mənim yanımda olan bu mənə milyonlar verir, bu dəyərlidir. Mən görəm ki, mənim bir sakinimin üzrü düşüb, əlaqə saxlayın, mən o başda olmalıyam ki, ona mən maddi yox, mənəvi. Buna görə mən bunda əminəm, mənim ailəm də, qohum əqrəbam da, el atım da bu səviyyədə tərbiyə almışıq. Azərbaycanın ayrılmaz bir hissəsində, Qaravoni mahallında bir tərbiyə almışıq. Bunu görmüşük, böyüyə hörmət görmüşük, müəllimə hörmət görmüşük, kiçiyə hörmət görmüşük. Mənim işlədiyim müəssisədə də, müəllim də deyir, hər yerdə tələbəmə də, müəllimə də mənim bu sözüm olur, hay can. Agresiv olmaq olmaz, sadəcə gənclik. Gənclərlə dəyişir. Birinci mən, özünüz bilirsiniz ki, onu da deyim mən, öz kit metodumu. Hər bir insan, yəni mən kollecdə, Azərbaycan Texnik Universitetinin əzində, Bakı Dövlət Rabitə və Nəqliyyat Kollecində bir mildir tərbiyə sahəsində baxıram. Yəni, bura gələn uşaqlar, sabahlı, orta məktəb uşaqları unuta gedir. Kollecə gələnlər bir də zəif, hər kəsin qaldırması eyni olur. Azərbaycanın konstitusiyasında da yazılıb ki, biz, yəni təhsil qanunundaşıq, təhsillə bərabər biz vətəndaşı yetişdik. Sağlam ruhlu biz vətəndaşı yetişdik, onlara yanaşma metodu var. Vətəni sevməyi, bayrağı sevməyi, milləti sevməyi, biz buna aşılayırıqsa, bizim gələcəyimiz bunlardır, biz estafeti bunlara verəcəyik, biz onda xoşbəxt olacaq, biz bunlarda ruh yüksəkliyi yaratmalıyıq. Və buna görə də onu təhsil, İndi burada mənim platformamda mən hamısa bir izah rejimlərlərə toxunuram. Vaxtınızı da avulamızı yürürsən, bir görüş belədir ki, mən burada sadəcə sizləri nə demək istəyirəm? Mən burada deyirəm ki, siz seçiminizi düz elə, Azərbaycanda dəyərli olanlar çoxdur. Elə insanları seçək ki, sabahda biz görək ki, tribunada qalxdı, dedi ki, xalqın budur, xalqın dərdindən dedi, xalqın problemindən danışdı. Yəni biz bunu eləməliyik. Ona görə də bütün seçicilər də mənə bu oldu tövsiyyəsi, müəllim, malifləndirmə işini mən zəif gördüm. Müəllim, artıq seçilir. Müəllim, peyri yoxdur, mənə deyilə sözlər deyil. Müəllim, boş yerə özünüzü yormam, eşitsiniz mənlə, ümitsizdir. Mən onları, bu müəllim də başa saldım, mən də başa saldım. Mənim xalqım, əvvəlkillərə baxma, biz qırmızı imperiyanın tərkibində deyilik, biz müstəqil dövlətdir, Azərbaycan xalqı böyük xalqı, Azərbaycan türkləri böyük türklər, böyük xalqdır. İradəsi var, əzmi var, yadınıza gəlir ki, o vaxt hələ Qırmızı İmperiyanın dərsində, o da mən Bakı Dövlət Universitetinin tələbəsiydim. Burada mənim tələbə yoldaşım var. Biz qalxdıq, vahid olduq, bir olduq, Qırmızı İmperiyaya qarşı qalxdıq və bu dərsini gördük. Çox şükürlər olsun ki, azad, müstəqil bir dövrdə yaşayırıq, sərbəstdik, başımızın üstə diktirilən yoxdur. Öz problemlərimiz, özümüz həll eləməliyik. Hər bir ağlayanı öz balamız bilməliyik, hər kəsin qeydinə qalmalıyıq. Biz bu olmalı. Ona görə də bu yola addım atmışam. Mən tam səmimi deyirəm. Mən bu yolda heç kimdə döndərə bilməyəcək. Deyir, bəzi qüvvələr var. Mən indi şəkillərdir, yapışdırırıq. Bax, onu da etiraf edirəm. Sən millətdə ayrı seçkilik olmaq. Bəzən görürsən şəkillərini qopardırlar.
bazen görsen təsir edirlər. İnsan bir dəfə yaranı bir dəfə. Şəkildə də arz edir. Magazindir, ofisdir. Dövlət məhsəsi de şəxsdir. Sən də şəkildə olabilirsin, mən də şəkildə. Biz hamı eyni tədir edir. Bu ağan dövr, bəy dövr, möçəl dövr, möçəl dövr deyil. Kasıblar başımızın tadı olmalıdır. Kasıblar yukarıda olmalıdır. Əsl sözü deyən kasıblar. Bu yolvanla da iki günə biz imza vərəqləri topladıq. 499 səsi Hürmətli Oktar müəllimdən apardıq edit dairəyə. Deyirlər, bir həftədən sonra sizə məlumat verəcək ekspertizə yollayacaq ki, siz təhdiq olundunuz, yoxsa yox. İndi burada bir iş var. Çünki biz bu səsdə özümüz düşdük var. Sağ olsun kömək eləyənlərdir. Bir-bir özümüz başda olmaqla və əmin olduq ki, ad var, seriya var, form var. Bir həftədən sonra bizi çağırdılar. Və bu dairədən birinci mən qeydəm alın. 499 sırasını 499 ila ekspertizamız sübut edilir ki, bəli, burada heç bir sadə çıxı yoxdur. Bir də mən keçmişim ki, adım ki, mənim tarifimdə keçmişim ki, bunlarda heç bir sadə çıxı olmuyor. Bir də çox sağ olsun sizlər, mən sizlərə minnətdarım. Mənə səs verənə də, səs toplayana, toplayana, hamısına mən minnətdarım, bir də var. Fikir olmalıdır, insanlar fikir, insanlar düşürlər, hər kəsinin düşürləsi var. Hürmət olmalıdır. Bəli, hər bir fikirə mən müsbət bir fikirə. Belə də olmalıdır. Və təslim oldu. Ondan sonra da bizim təşkilat kampaniyası başladı. Mən platformamı yazdım. Orada qanunların qəbul olmasından bağlı var. İdarə etmə fəaliyyətinin təşkilləşdirilməsi var. Təhsilə, yaralı yerimiz olan təhsilə. Mədəniyyətimizlə bağlı var, Qarabağla bağlı var, infrastrukturla hamısı var. Biz burada mən əsas yararlı yerimiz, mənim biz bilirik ki, Azərbaycanda mən burada mənimlər var, biz eləməli ki, tələbələrimizin təhsil haqqını kəsilmək başlasın. Tələbələrimizin qəbulunu asanlaşdırıb, sizin nə yəni mən mənim İmkanlarının təhsilləşməli, yəni qəbul, tələbələr beyin axının qarşısına alınmış. Dövlətin borcudur ki, yüksək balı, 700 balla qəbul olmuş tələbiyə çox sağ olsun, Heydər Əliyev, Töylesi, Təhdim, Şahid Əliyev. Biz orada maraq, çünki buranın beynini qalmaq içindir. Bəli, düşmənə nə ilə qalmayacaq burada? Ancaq beynini qalmaq içindirsən, silahsız istəyirsən, yoxsa güclə. Səngər, düşmən səngərdə durub, iki düşmən, yüz adamın bir sahibi məhdud edilir. Nədir? Ona görə bizim bu gənclik artıq axan beynini başlayır. Bizim gözəl müəllimlərimiz var. Biz doğuşaq yaranmanı da görmüşük müəllimlərimiz var. Azərbaycan xalqının, Azərbaycan Respublikasının səylənməsində, inkişafında, tərəqisində müəllimlərə ziyanlara bir sahibi var. Bunlara bilmək ki, Məlimlə, gələcəyinə, alimlə, ulamasına hürmət edən xalqını gətirəcək. Bu istiqamətdə biz tələbələrimizi yüksək təminatla, yüksək balı tələbələr xaricə göndərib, yüksək təminat verməliyik, ola gəlsin, Azərbaycanda işlə təmin olunsun. Evlə, məsələ bunlar, evlə təmin edilmək lazımdır. Çox hürmətli sizlər, dəyərli həmvətənlər, nüfuzlu alimlər və sakinlər. Əlbəttə, mən gələcəyin xalq elçisi haqqında çox söz deyə bilərəm. Amma bundan əvvəl iddiasımızın özü və onun hörmətli vəkilləri kifayət qədər məlumat verdilər. Yəni, mən fikrimə xalqın gözəl bir atalar sözündən başlamaq istəyirəm. Deyir ki, qardaşını tanıyırsanmı? Deyir ki, yoldaşı olmamışam.
mən fikrimə ona görə bu atalar sözündən başladım ki, bəli, mən Şamurat müəllimi çox yaxından tanımışam. Yəni, biz hələ tələbəlik illərindən, 80-ci illərin sonu, 90-cı illərin əvvəllərindən bir-birimizi tanıyırıq. Şamurat müəllim haqqında çox söz demək olar. Lakin mən onun, yəni, təfəkkürünün, xarakterinin əsas aparıcı, istiqamət verici olan bəzi şeyhlətlər haqqında demək istəyirəm. Birinci, Şamurat müəllim çox təəssübkeş bir insandır. Yəni, təəssübkeşlik bu bir mənada yox. Şamurat müəllim həm ailəsinin təəssübkeşidir, həm yurdunun təəssübkeşidir, həm vətəninin, həm torpağının təəssübkeşidir. Bu bir aksiyomdur, yəni sübuta ehtiyacı olmayan bir məsəldir, yəni yazılmamış qanundur ki, təəssübkeşlik ilk olaraq ailədən başlayır. Çünki ailə kiçik bir dövlətdir, cəmiyyətimizin bir parçasıdır. Məlum məsələdir ki, ailəsinin qədrini bilməyən insan nə yurdunun, nə elinin, nə obasının qədrini bilə bilməz. Bunu geniş mənada götürəndə Şamurat müəllim bütövlükdə Azərbaycanın təəssübkeşidir, yəni vətənimizin təəssübkeşidir. Şamurat müəllim vətənpərvərliyi ilə yanaşı eyni zamanda çox sadiq bir insandır. Yəni, dosta sadiq bir insandır. O, müdürlüklərin bir sözü var, deyir ki, yəni daha doğrusu Yunan filosofu Aristoteldən soruşurlar ki, dost yaxşıdır yoxsa qardaş? Deyir ki, dost da qardaş olsa yaxşıdır. Şamurat müəllim bütün keyfiyyətləri ilə bərabər eyni zamanda çox gözəl, bir sadiq bir dostdur. Yəni, Şamurat müəllimin sizin qarşınızda etdiyi çıxışlar tamamilə səmimi bir çıxışdır. Mən Şamurat müəllimin səmimliyinə, onun dürüstlüyünə, doğruçuluğuna bayaq qeyd etdiyim kimi Bakı Dövlət Universitetinin, yəni Azərbaycan Demokratik Cumhuriyyətinin varisi olan, başqa sözlə desək, elmimizin flagmanı hesab olunan Bakı Dövlət Universitetində yəni şahid oldum. Çünki biz Şamurat müəllimlə tələbə yoldaşı olmuşuq. O, bayaq özü də qeyd etdiyi kimi, Azərbaycanımızın, vətənimizin ayrılmaz bir parçası hesab olunan Göyçə mahalında dünyaya göz açmış və Göyçə mahalı isə bilirsiniz ki, o təfəkkür baxımından yəni çox zəngin bir oba sayılıb. Yəni, həm poetik təfəkkürə malik olub, həm elmi təfəkkürə, yəni onun içərisindən çox. Şamurat müəllim orta məktəbdə olduğu kimi daxil olduğu Bakı Dövlət Universitetində müvəffəq qiymətlərlə tutardı və fərqlənmə diplomundan təltif olundu, qırmızı diplomdan. Mən o dövrdə Şamurat müəllimin təkcə səmimliyini, dürüstlüyünü yox, həm də onun böyük bir cəsarət sahibi olduğunu gördüm. Çünki obrazlı desək, Sovet İmperiyasının qılıncının hər iki üzünün, yəni ülgüz kimi kəsdiyi bir dövrdə Şamurat müəllim sözünü cəsarətlə deyirdi. Yəni, o həmişə, bax bu söz bu gün də mənim qulağımda cingildir. Şamurat müəllim həmişə bir sözü, bir fikri daha tez-tez, daha çox təkrar edirdi. Deyirdi ki, nə üçün mənim mənsub olduğum millət inkişaf etmiş millətlərin sırasına qalxmasın? Niyə mənim millətimin imzası inkişaf etmiş millətlərin imzaları içərisində olmasın? Və bayaq özü də qeyd etdiyi kimi, yəni bilirsiniz ki, 80-ci illərin sonu, 90-cı illərin əvvəli Azərbaycanda və bütün SSRİ dönəmində siyasi qarışıqlıq bir dövrünə təsadüf edirdi və bu qarışıqlıqda yəni ayağa qalxan xalqın, millətin sözünü deyən ilk növbədə Bakı Dövlət Universiteti oldu. Bakı Dövlət Universitetinin tələbələrinin önündə isə bax, bizim, yəni bu gün sizin önünüzdə dayanmış olan Şamurat müəllim dururdu. Və Şamurat müəllim həmişə sözünü deyirdi. Yəni, hətta bir neçə dəfə buna
universitet rəhbərliyi tərəfindən yaxud o yaşadığımız Yasamal rayon polis idarəsi tərəfindən təzyiqlər oldu. Yəni indi bunu mən açıqlamıram. Amma buna baxmayaraq yenə də o öz əqidəsindən dönmədi. Yəni mən bunu tam səmimi öz şahidi olduğum məsələ olduğu üçün yəni bunun üzərində çox dayanıram. Yəni bu dediklərimizdən belə nəticəyə gəlmək olar ki, bu gün Şamurat müəllim sizin önünüzdə verdiyi o sözlərə digər əməllərində olduğu kimi inanıram ki, sadiq olacaq. Çünki sizlərlə birgə yaşayır o problemi və o sizlərlə də birgə həll etməyə hazır olacaq. Şamurat müəllim eyni zamanda yəni elmi, siyasi təfəkkürü güclü olduğu kimi onun poetik təfəkkürü də güclüdür. Yəni bəlkə də məlumatınız var, yox, amma əlavə olaraq məlumat üçün deyim ki, eyni zamanda Şamurat müəllim həm də şairdir. Yəni şair təbiətli demirəm, birbaşa şair deyirəm. Çünki onun bir neçə, yəni şeir kitabı çıxıb, o kitablarının da əksəriyyətinin ön sözü, ön sözünün müəllifi mən olmuşam. Yəni ona görə deyirəm, Şamurat müəllim yəni o siyasi təfəkküründə gerçəkləşdirdiyi arzuları öz şeirində poetik dillə, yəni dilə gətirib, sadə, şirin bir dillə dilə gətirib. O deyir ki, ay Allah, bir an qanat ver mənə, gedim öz elimi, gəzim qaydım. Həsrətəm nə vaxtdır doğma vətənə, bir az səmasında süzüm qaydım. Yəni, Şamurat müəllimin gördüyümüz kimi bütün əməlləri ancaq vətənpərvərlik üzərində şaxələnib. Yəni, onun xarakterinin aparıcı keyfiyyəti, ən başlıcası və fövqündə dayananı təəssübkeşlikdir. Bayaq qeyd etdiyim vətənpərvərlikdir. Əziz seçicilər, hörmətli vətəndaşlar, dəyərli həmvətənlər, müdürlərin bir, yəni məşhur bir ifadəsi var. Mən onu sizin nəzərinizə çatdırmaq istəyirəm. Deyir ki, əgər abadlaşdırmaq istəyirsənsə, çalışqan olmalısan, dövlətli olmaq üçün qənaətçil olmalısan və çoxlu dostun olmaq üçün təvazökar olmalısan. Şamurat müəllim eyni zamanda bu dediklərimizlə bərabər təvazökar bir insandır. Mən hesab edirəm ki, sizlərlə birlikdə Şamurat müəllim qarşıya qoyduğu bu sosial problemləri həll etməyə qadir bir insandır və ancaq tək əldən səs çıxmaz. Təbii ki, sizlərlə birlikdə buna görə də mən istəyərdim ki, təbii ki, indi demokratik düşüncə tərzidir, hər kəsin öz təfəkkürü, düşüncə tərzi müxtəlifdir. Yəni, Sovet dövründə olduğu kimi vahid partiyalı düşüncə sistemi deyil, nomenklatur sistemi deyil, indi təbii ki, demokratik düşüncədir. Hər kəs öz istədiyi namizədə səs verə bilər. Amma mən istəyərdim ki, yəni, siz Şamurat müəllimə səs verəsiniz. Çünki bütün problemlərinizi bayaq özü də etiraf etdi ki, bəlkə də sizdən yaxşı görüb, sizdən yaxşı qavrayır. Ona görə eləməz, onun bu yolu seçməsinin əsas səbəblərindən biri oldu ki, o sizin bu problemlərinizi, mən demirəm maksimum, yəni minimum ən azı öz səlahiyyəti daxilində təbii ki, və səlahiyyətindən kənar olan, deyək ki, güc daxilində həll etsin. Mən buna görə, yəni, gözəl, qiymətli vaxtınızı alıb bura gəldiyiniz üçün və bizim hörmətli namizədimizin siyasi platformasından tanış olduğunuz üçün sizə dərin təşəkkür edirəm və hər ikinizə, yəni həm Şamurat müəllimə, həm də sizlərə uğur arzulayıram. Çünki bir daha təkrar edirəm ki, tək əldən səhv çıxmaz bu problemləri ancaq sizlərlə bir yerdə həll etməliyik. Diqqətinizə görə sağ olun. Minnətdaram sizə, mənə söz verdiyinizə görə, hörmətli seçicilər,
Hörmətli Azərbaycan vətəndaşları, sizə də Şahmurat müəllim adından və eləcə də Qarabağlı cəmaatından minnətdarlığımı bildirirəm ki, Şahmurat müəllimi dəstəkləmək üçün, inamınızı burada bildirmək üçün yığışıbsınız. Çox sağ olun, minnətdarım. Böyük Füzulinin bir sözü var, deyir ki, deyilənlər deyildi, nə qaldı ki, deyək biz. Əvvəlki deməli natiqlər artıq çıxışında Şahmurat müəllim haqqında çox müfəssəl danışdı. Şahmurat müəllimin üç növbədə öz namizədliyini verməyinin əsas səbəblərini mən nədə görürəm? Həmişə Şahmurat müəllim vətəninin qayğısını çəkən, elinin qayğısını çəkən, onun təəssüfünü çəkən və dərdini bölüşən bir adam kimi həmişə bütün yığıncaqlarda da deyirdi ki, Azərbaycan niyə bax belə günlərə qalıbdır, bu qədər varlı dövləti, yeraltı, yerüstü sərvətləri ola ola, insanlarımız bax belə yaşayır, yəni ki, bir balaca ürək açan səviyyədə yaşamır. Ona görə də onun qayğısı həmişə onun ürəyində o vardır. Və ona görə də mən belə düşünürəm ki, Şahmurat müəllimin əsasən öz namizədliyini verməyinin əsas səbəbi onun vətənpərvərliyində, onun deməli, xalqının sevgisindədir. Bu baxımdan da ilk növbədə gəlin görək Şahmurat müəllim kimdir? Şahmurat müəllimi mən uşaqlığından tanıyıram. Biz Qaraqoğlu dərəsində Görkən kəndində böyümüş cəmaatıq. Yəni ki, bizim kəndin də əsas itibarı ilə dərdi səri yalnız oxumaq, uşaqlarına ali təhsil vermək, ziyalı tələbəsinə, ziyalı mühitinə yönləndirməkdən ibarət olmuşdur. O cümlədən də Şahmurat müəllim baxmayaraq ki, adicə bir mənim atam kimi fəhlə olmasına baxmayaraq, onun dünya görüşü, onun deməli, insanlara olan münasibəti birbaşa o zəhmətin təzahürü şəklində ortaya çıxarmışdır, onun qiymətini vermişdir. Həm də ki, axır zamanlar, son zamanlar görürsünüz ki, bu seçki mühiti elə Azərbaycanda elə formalaşdırılıb ki, insanlar artıq bu seçkiyə inanmırlar, öz inamlarını itiriblər çox hallarda və ona görə də çoxlarımızın meyli seçki deməli məntəqəsinə gəlməmək və s. gəlmə boynumuzu alaq. Ancaq mən əminəm ki, indi artıq beynəlxalq aləm də Azərbaycan mühitinə o qədər böyük təsir eləyir ki, son zamanlar mən bir ziyalı kimi deyirəm ki, əvvəlki olan neqativlər artıq indi, mən sizə deyərəm, bəlkə də yavaş-yavaş yığışdırılacaqdır. Ona görə də hörmətli prezidentimizin, indi İlham müəllimin özünü mən demirəm ki, bizim Azərbaycan xalqını, Azərbaycan dövlətini sevməyə bilməz. Ancaq onun ola bilər ətrafında olan mühitdə çox neqativlik yaradan bəzi qüvvələr vardır ki, siz də onlara inanmayaraq, özünüzün cəsarətinizlə, özünüzün gələcəyə baxışınızla gərək öz sözünüzü deməyə başarasınız ki, bəli, Azərbaycan artıq deməli, çox böyük irəliləyişə malik olan bir dövlət kimi yüksəlməlidir, onun insanları inkişaf eləməlidir, vətəndaşları və eyni zamanda onun böyüyən uşaqları da gələcəyə böyük təminat yaradılmalıdır onların qarşısında. Bu baxımdan da mən deməli, Şahmurat müəllimin həm təhsilinə, həm zəhmətkeşliyinə, həm onun insanlara münasibətinə, elə bu hümlara bütün Qaraqoyunlu dərəsini götürəndə, Qaraqoyunlu dərəsi Qazaq mahalından, Qazaqdan, ondan sonra Tozdan, Şəmkirdən, Gəncəbasardan bəri düz gelir məsələ Göyçə mahalına kimi olan bu mühitdə kim soruşsa, Şahmurat müəllimin böyük bir ziyalı olduğunu, vətənpərvər olduğunu və o həmin bölgənin cəmaatına necə münasibət göstərdiyini siz şahidi olarsınız. Yəni ki, siz seçicilər həqiqətən də Şahmurat müəllimə özümüzə bir deputat kimi seçməyinizlə özünüzə həm şərəf qazandırmaq olarsınız, həm də ki, sizin o mühitdə böyük bir arxanızda qüvvəni hiss eləyərsiniz. Buna mən əminliklə deməli, deyə bilərəm. Şahmurat müəllimin özü bəyəkləri deyir, öz platformasında və eyni zamanda öz fikrinlə xalqına sevgisini, münasibətini izhar eləyəndə daha burada artıq mən də gördüm ki, doğrudan da Şahmurat müəllimə bel bağlamaq olar,
Şahmurat müəllim hamımızın sevimlisidir. Şahmurat müəllim, siz öz namizədiniz kimi seçsəniz, heç də peşman olmazsınız, Allah göstərməsin. Şahmurat müəllim həmişə öz sözünlə, özünün zəhmətkeşliyinlə, özünün dəyanətinlə sizin arxanızda olacaqdır. Siz də o qüvvəni, arxanı həmişə hiss edəcəksiniz. Mən sizin vaxtınızı çoxalmaq istəmirəm. Həm Şahmurat müəllimə və həm də sizlərə gələcək işlərimizdə uğurlar arzulayıram. Buyurun. Əvvəla mən də sizin hamınızı salamlayıram. Burada əyləşənlərin əksəriyyətini tanıyıram. Bir şey demək istəyirəm, yəni uzatçılığa çox ehtiyac yoxdur. Burada əyləşənlərin hər bir ali savadlı, yəni hər həyatın keşməkeşliyi yolların keçmiş bir insanlardır. Mən Heydər Əliyevin bir sözünü deyəcəm. Mən Şahmurat müəllimi 88-ci il hərəkatdan belə tanıyıram. Özü də bilir ki, o yollarda mən Əbülfəz Elçibəy tərbiyəsi görmüşəm. Yəni millət sevgisini o kişidən öyrənmişəm. Bu cür dostlarım olub, yoldaşlarım olub, cəsarətdən qorxmadan o meydanlardan kənara çəkilməmişik. Və bu günə gəlib çıxmışıq, şükürlər olsun Allahın birliyinə. Rəhmətli Heydər Əliyev bir söz dedi ki, mənim 69-cu ildən 81-ci ilə qədər mən səhv eləməmişəm. Bir səhvim orada olub ki, ziyalı təbəqəsi olub o zonada. Müraciət eləyənlərin bəzilərini oradan götürüb gəlmişəm Azərbaycana. Hakimiyyətə gətirdim ki, burada tək qalmayım. O da orada olan məlumatları əldə eləyə bilmədik, bugün bu zülmələri çəkir. Mən inanıram ki, Şahmurat kimin oğulların parlamentdə təmsil olunması bizi bütün bu xilqətlərdən qutaracaq. Şahmurat bəy, sən böyük insansın. O adı sənə qoyanlara Allah qəni rəhmət eləsin. Şahlıq tacdır, Murad da Muraddır. Rəhmətli Əbülfəz Elçibəyin anasına mən doğma qohumuyam, bir dəfə soruşdum. Dedi ki, mən balamı qışlarımın üstünə qoyurdum. Fermada nehdə çalxırdım, ayaqlarımın arasında qardı, silkəlidim, oraya yatızdırmaq üçün deydim, mənim patişah balım, mənim patişah balım. Əbülfəz bəy gəldi, oldu prezident. O olmadı, millət onu prezident elədi. Millət sevgi qazandı. Nəyi demək istəyirəm, Şahmurat bəy? Bugün millət inamsızlıq içərisində yaşayır, qardaş. Deyirik, özümüz özümüzü niyalda adırıq ki. İnandığımız insan yoxdur. Bugün sən çıxmışsan ortaya. İllərlə səni tanıyıram, böyük sevgim var, məhəbbətim var. Səni bu xalqa bağlayan bayaq müəllim yoldaşımız dedi. Sənin o Allah Taala'nın sənə verdiyi o istedadı. O şairli istedadı ki, sən deyir ki, Allah Taala insanı yaradıb, təbiətdə, cəmiyyətdə nə qədər gözəlliklər var verib insana, insan sözü üçün yaradıb. İki dənə muncuq boyda göz verib. Küllü aləm, kainatı görürsən, kainatdakı o gözəllikləri, o həqiqətləri, o göz görmürsə, o kördür. Mən sizə nurlu sabahlar arzulayıram. Mən inanıram ki, inamsız olmayın mənim cəmatım. Gəlmək lazımdır. Səsinizi boğmasınlar. Siz gəlin. Gedək səsimizi verək. Heç olmasa mənəvi olaraq rahatlıq tapaq ki, biz bunu eləyirdik, bizim haqqımızı tapdadılar. Ancaq bugünkü aparılan o islahatlar, mən inanıram ki, sizlər, bizlər cəm olsaq, bir yerdə gəlsək, səsimizi versək, Şahmurat kimi oğulları o milli məclisdə görəcək. Nəyə arzu edirəm? Arzu edirəm ki, gün o gün olsun səni təbrikə gələk. O gün olsun ki, Qarabağımız azad olsun. O azad olunmuş torpaqlarda ki, nə hansı işlər görülməlidir. O imzalarda bir deputat kimi sənin imzanı görürük. Təşəkkür edirəm. Çox sağ olun. Hörmətli seçicilər, hörmətli sakinlər. Mən həm öz adımla, həm Şahmurat müəllim adına sizə təşəkkür edirik ki, bu gün onun görüşünə gəlmişsiniz. Mən bir balaca bu qanunvericiliyə istinad eləmək istəyirəm. Bildiyiniz kimi, hakimiyyət üç qoldan ibarətdir. Qanunvericiliyə hakimiyyəti, icra hakimiyyəti və məhkəmə hakimiyyəti. Qanunvericiliyə hakimiyyətinin bir çox funksiyaları var və onlar dövlətin idarə olunmasında bir çox təsirə malikdir. Qanunvericiliyə hakimiyyətində, yəni Milli Məclisdə təmsil olunan millət vəkilləri də elə bir şəxsi ləyaqət, elə bir vətənə məhəbbət, sevgi olmalıdır ki, yəni onlar o sözlərini deyə bilsinlər. Şahmurat mən də bir çox çıxış edən yoldaşlar da burada hamısını öz fikirlərini bildirirlər. Mən də həm onun keçmiş iş yoldaşı kimi, dostu kimi,
Bu gün də onun sessizliyi kimi burada fəxrlə deyə bilərəm ki, onda elə bir şəxsi keyfiyyətlər var ki, ona etibar eləmək olar. Yəni, üzr istəyirəm, bugün Milli Məclisdə təmsil olan bəzi deputatların ifadəmə görə çox üzr istəyirəm. Bəziləri orada mürgülüyür, yoxuluyur, telefonla oynayır, kompüterlə oynayır və s. Ancaq Şahmurad Məlifə mən inanıram ki, o Milli Məclisdə təmsil olunsa, xalqın etimadını qazanır, xalqın problemini orada qaldıra bilər. Lenin də demişdi ki, vaxtilə xalqın sözünü demək üçün bizə tribuna lazımdır. Bu, xalqın da problemlərini, seçicilərin də problemini orada qaldırmaq üçün Şahmurad Məlifə tribuna lazımdır ki, orada seçicilərin sözünün problemlərini qaldırsın desin. Bu gün seçki marifonudur, Şahmurad Məlifə də böyük cəsarətlə bu marifona qoşulubdur. Bu marifon da ona uğurlar arzu edir ki, bu cəsarət tapıb özündə qoşulub bu marifona. Ona görə də Şahmurad Məlifə də sizlərə də uğurlar arzu edir ki, bu seçkidən geri qalmayaq. Gələ öz seçki günü öz səsimizi verək və səsimizin sonunda onu müdafiə edək. Yəni, saxta, hər hansı bir saxta yerlik baş verərsə, onun müdafiəsinə baxaq. Mən inanıram ki, Şahmurad müəllim, əgər sizlər Şahmurad müəllimə etimad göstərsəz, Şahmurad müəllim sizlərin etimadına doğrulacaq, sizləri inamsız etməz. Ona görə də Şahmurad müəllim, sizlərə uğurları arzu edək bu çətin yolda, sizlərə təşəkkür edirik. Çox sağ olun, həlbətə çıxışə gəlirlər. Mən onun məsuliyyətini istəyirəm. Və sözümü tamamlamadım cümləm. Bir şey dedim ki, bizim dairədə 39 məntəqə var. Mən onun hər birinə yaxın nümayəndə təyinmişəm müşahidəçini. Mən uduzmağı da bacaran olana, qalib gəlməyə də bacaran olana, ancaq haqq verir. Və mən sizə əmin edirəm ki, mənim səsimi nə haqqa heç kimi verməyəcək. Mən bunun arasında tam mübarizəmi davam etdirəcəm. Və bəyat edirəm, hər kəs seçilib, seçə bilər. O bir namizətlərə də mən uğurlar arzulayıram. Çünki bu vətənin evladıdır. Bir dərəkdə mən nə yaxınam, mən bərəcədə fizikə yaşayacağım. Mən öz içinizdən, öz qonşularınızdan, öz dostunuzdan, öz böyük rast gəlirəm. Və mənim bütün nəslim bu. Bəzən, onu da deyim, bəzi seçicilər mənə sual verdi və yaxud yarımçı qaldı. Axırda deyəcəm, nə məsələdir, onu da bilirsən, tam sən olaq. Bəzi seçicilər deyir ki, burada deputat seçilirlər, evin dəyişirlər, villa alırlar, çıxıb gedirlər. Axırlı da millətləri var, onlar düzdür. Onlar nə deyir? Hamısı, bəzilərini mən baxıram, binalarda damlar nə gündədir, zirzəmlər nə gündədir, kanalizasiya, su problemi, bütün problemlər, qayğılar, gündəlik biz araçlar var. Ümid ölür. İşte mənim anam da burada rəhmət edəcəyim məktəbəl, atam oğuzdadır, mən buradan köçəm. Mən buradan bir yol köçə bilərəm, bu Allahın işidir. Bu Allahın işidir, köçəndə anamın yanına gedirəm, mənim yurdum edib. Yəni, mən buradan köçən də deyiləm, evimi də dəyişən deyiləm, mənim burada qonşularım var, babamlarım var. Hamısı burada bilirlər, heç arada gedən deyiləm. Siz əgər o imkanı mənə versəniz, o sizin əlindədir, mən sizin millətimiz bulaşır. Yəni, sayılmıyam, tam səmimi dedim, bunu mən şərəfimə, ləyəqəcəmə sevişdirib dedim. Bizə 2 saat vaxt vermişdilər, bilməmişdim, niyə tez elədim? Allah cəmin ölənlərə rəhmət eləsin. İndi xəbər gəldi ki, mən baldızı rəhmətləcəm. Bura gəlmişdirəm, buna görə üzülürsa, mən sizə uğrar arzulayıram. Ailəmizdə toy olsun, indi səbəbini bilmədim deyəcək. Burada gələsidir, yəni nəsə olub, Allah ölənlərə rəhmət eləsin. Sağ olun, minnətdaram. Sağ olun, sağ olun. Allah'dan verdim.